Kəbravatda 16 yaşlı məktəblinin qız toyu mərasiminin keçirilməsi sosial şəbəkələrdə geniş müzakirəyə səbəb olub, kimisi haqq qazandırıb, kimisi isə valideynlərini qınayıb. Məsələn, əməkdaşımız Yaqub Mehdiyev araşdırıb, sujet izləyəcək. Sabirabadın qəzli kəndinin 16 yaşlı sakini Ərə verilib. Araşdırmalar zamanı məlum olub ki, o hələ uşaq yaşlarında atas metirib. Özündən əlavə bir bacısı, bir də qardaşı var. 1001 əziyyətlə böyüyüb, boya başa çatan qız dərslərinə hər zaman hazırlıqlı gəlib. 8-ci sinifə kimi davamiyyəti yaxşı olub. 8-ci sinfdən sonra 9-cu sinifdə 2020-2021-ci tədris ilində təhsildən yayımmalar, uzaqlaşmalar, dərsdən yayımmalar, o cümlədən də sonda Dövlət İmtahan Mərkəzinin keçirdiyi buraxılış imtahanında iştirak etməyib bu məktəb kontingentindən xarici edilmişdir. Ya e, hal-hazırda məktəbimizə təhsil almır. Lan bizim qaynaqımız yoxdur. Ürəy oğlum sevirik biz, digərlərlə də bilirəm. Hər ikimizi biz birinin gəldik və belə inşallah narasını və. Başqa heç bir təxir zəng olmur. Tut da hüquqa çatanda könlün inşallah aparar. Poçtumuz oldu. Etkinliyə yaşına çatmayan qızın ailə qurması məsələsinə hüquq mühafizə orqanları da qarşıdır. Faktla bağlı səbravar rayon polis şöbəsi tərəfindən bütün tədbirlər icra olunur və digər dövlət qurumları məlumatlandırılır. Araşdırmalar davam etdirilir. Əlavədəki qızın anası Zöhrə Muradova puliş şöbəsinə dəvət olunub və qeyd olunan halın hüquqa zidd olması sakinin diqqətinə çatdırılıb. Yaqub Mehdioğlu, Vüqar Qaliboğlu, Aytən Şükürova, Space xəbər Səbirabad.